Deməli deyirsən ki, uşaqlar əlindən alınıb. Döyüldüm, mən döyülən moment evdən çıxdım da götürə bilmədim. Başım qaldı. Səni döyürdülər. Hə, məni döyürdülər. Qaynatam, bu səbəb gəl, eləyən hamısı qaynatam idi. Mənə əxlaqsız sözlər deyirdilər, mənə hər söz deyirdilər. Etik qaydaları gözdə. Evinizdə deyilsiniz. Yoldaşım mənim başımı vurub yaranda, mən dedim məni doktora aparın. Qaynanam məni yaxın durmadı. Qaynanan yaxın durmadı. Hə, qaynanam mənə dedi, hara gedirsən get. Mən evdən ancaq canını götürüb çıxa bildim. Onun səhərsi anam gəldi, qardaşım gəldi, uşağımı. Dedim, gedin mənim uşağımı çıxardım oradan. Gəldim, mamam uşağımı götürmək istəyəndə vermədi. Qaynatam dedi, nə uşaq? Uşaq zadı yoxdur dedi. Gəl dedi, veşi də çıxat. Mənim 2-3 gündən sonra mənim cihazım çıxdı oradan, veşim çıxdı. Qaynatam dedi, ev mənim adımadır, gəl buradan veşiləri çıxar da apar. Qaynanan da bu işin içindədir. Hə, ən çox qaynatam, ən çox qaynatam. Səni döyən qaynanan idi, yoxsa qaynatam? Qaynatam, qaynatam məni döyəndə şılaqla, dəfələrlə məni dizinə çökünətən məni vururdu. Allah Allah. Dizinə çökünətən məni vururdu, xoş gedəm xanım. Allah Allah. Səbəbsiz həyatımızda heç bir şey olmur da, determinizm prinsipi deyilən bir prinsip var. Mütləq ki, hadisənin başlanğıcı var, gedişatı var, nəticəsi var. Əynimə nə ki? Psixoloqun belə bir sualı məni çox təəssüfləndirdi. Döyülməyə nə səbəbi ola bilər? Yox, Zülfiyyə xanım. 21-ci əsrdə bir cavan gəlin xeylağı, bir qadın 21-ci əsrdə siz döyülməyə hələ bir səbəbi soruşursunuz. Zülfiyyə xanım, bu şəkildə danışaraq bütün ailələri, onda bu günlər bütün ailələr boşansın. 21-ci əsrdə cəza növü olmamalıdır. Xanım psixoloq. Siz nə danışırsınız? Zülfiyyə xanım, icazə verin, biz öz araşdırmamızı eləyək də. Yəni, bunu çıxıra-çıxıra demək lazım deyil. Onda belə çıxır ki, bizim bütün etnopsixologiyamız altı üstü olmalıdır. Ailəsində kiçik də bir ailəsində... İcazə verin, mən danışım da bir dənə. Mən sizi dinləyirəm axı. Onda ailəsində kiçik bir problem olan hər kəs boşanmalıdır. Xoşqədəm xanımın üstünə gəlməlidir. Xoşqədəm xanım, mən zorakılıqdan üzbəyüz qaldım. Hansı ailədə problem yoxdur ki, biz problemin kökünü araşdırmalıyıq. Mən sizdən bu sözü gözləmirdim. Mən sizi çox istədim. Niyə ayrıl sözünü gözləməliyiniz o dırnaq arası psixologlar kimi? Hörmət etdiyim bir psixologsuz. Siz deyirsiniz ki, nə səbəbə görə döyüldünüz? Səbəbi deyim, o sualı mahal verdiniz siz. Niyə Zülfiyyə xanım, niyə? Ona görə bugün cəmiyyətdə boşanan ayağına gedir də, bax, sizi kimi qadınların çıxışına görə bugün cəmiyyətdə hər kəs boşanır. Niyə? Vəkilimiz var burada. Gün ərzində məni çağırdılar, adını çəkmirəm. Onda xanım var, belə çıxır ki, döyülün. Xeyr. Onda bu psixolog belə danışırsa, mənim sözüm yoxdur. Mən sadəcə olaraq, mən üzr istəyirəm, hörmətli xanımımız, Niyə o sualı verdi? Mən belə başa düşdüm. Çünki yaxşı olardı ki, bu xanım qurtarardı fikrini axıra qədər. Yəni. Tam. Sonra bir qarşı tərəfin də fikrini öyrənəndən sonra, bəlkə... Bunu mənə deməyini, psixologa deyirəm. Yox, ümumiyyətlə, mən fikrim bildirəm. Yəni, laf elə o xanıma da deyirəm, sizə də deyirəm. Sadəcə olaraq xanım ona görə o sualı verdi ki, Yəni, bu xanım bilmək istəyir. Yox, xanım soruşmaq istəyir ki, durduq, qoy axıra qədər fikir. Yəni, fikrimi bildirim, yəni demək istəyirdi ki, yaxşı, durduq yerə adamı əgər vururlarsa, durduq yerə kimsə məni vurur, iraq-iraq sizi vurursa, o adamla ya sənə konfliktin var, ya da konfliktin olmasa, o adamda nəsə bir problemlər, çatışmazlıqlar var ki... Dəyərli vəkilimiz, bəlkə buradan psixopatı. Bəlkə qarşı tərəflədir problemi. Bəli, ona görə də deyirəm ki, gəlin gözləyək, bu xanım fikrini qutarsın. Aydındır. Sonra qarşı tərəfi dinləyək. Siz ikiniz birləşdiniz, məni haqsız çıxarsınız. Aydınız, narahat olma, intiqam oradadır, kömək eləyər, intiqam orada dayanıqdır. İntiqam oradadır, sən heç də tək deyilsən, yanında da xəqani doktordur, sən narahat olma, sən tək deyilsən. Qaynatam mənə hər bir şeyimə qarışırdı. Mən normal giyim giyinirdim də, şalvar üstündən kofta. Deyirdi, sən belə giyinmə. Məktəbə gedirdim, deyirsən. Yəni, normal giyinəndə. Hə, giyinəndə. Deyirdi, sən... Yəni, yox, qarışmaq söhbəti mən deyə bilmərəm, amma bir axsaqqal olaraq. Mənim səsimi bağlasınlar da, qulaqda mən ancaq rejidəki səsi işidirəm. Qızım, yəni, bilirsən, yəni, böyükdür də, böyük evindən... Gəlini çıxanda deyirlər ki, filankəsin gəlinidir, filankəsin oğlunun həyat yoldaşıdır. Bəlkə ona görə sənin geyimində nəsə olub deyə bilmərəm. Mən demirəm, siz elə geyimisiniz. Deyirəm, bəlkə nəsə
Belki bir aksakal deyip ki, kızım ayıbdır, rayon yeridir, qonum var, qonşu var, bir paltarını biraz uzun giyin, onu deyə bilmərəm. Ama gördüğüm budur ki, sən normal giyinib gəlirsən. Mən həmişə, xoşqədəm xanım, mən qaldığım yerə sorğu da göndərə bilərsiniz. Mən orada nə tər gəlin olmuşam, məni hamı tanıyır. Mənim qardaşım 44 gün müharibəyə gedəndə, mənə telefon vermədilər ki, sən qardaşınla danışma. Mən dedim ki, yoldaşıma, nə olar ürəyim patir də, bacıyam, qoy gedim mamamdan sorunsun. Mamam o bir küçədə olurdu. Mən mamama yaxın getmirdim, qoymurdular məni, getmə, mamana getmə. Niyə də səbəb niyə? Getmə. Niyə sən anana buraxmırdılar? Niyə niyəcəydin? Gedib ananı niyə niyəcəydin? Mənim mamam elə atam. Səbəb soruşmuyor. Mənim atam rəhmətə. Yox, bunu soruşmaq olar. Mənim atam rəhmətə getdi, xoş gedəm xanım. Bizim mamam neçə il otobus saxladı da, saxlayandan sonra, yəni yenə əlini üstümüzdən çəkmədi. İkinci dəfə ailə qurdu. İndi ondan bir dənə 20 yaşında oğlu var, gəlini var, yəni gözəl ailəsi var. Məni yəni qoymurdu ki, sən maman gilə getmə, qardaşın gilə getmə, məni heç yerə qoymurdu. Bax, bunun səbəbi mən də soruşa bilərəm, amma mən döyülməyin səbəbi. Döyülməyi özünü necə aparırdın ki sən? Səni qoymurdular qonşu məhləyə. Bunun səbəbin soruşmaq olar Könül xanım. Hər şeyin yani, səbəbi özümü normal nə deyirdilər eləyirdim. Vallah nə deyirdilər eləyirdim. Hər şeyin səbəbi olmalıdır. Səbəb. Zülfiyyə xanım, bir jurnalist olaraq mənim sizə çox böyük hörmətim var. Biz efirdən öncə də tanışdığımız var. Amma siz deyirsiniz ki, heç bir şeyi araşdırmayın. Bizim işimiz burada araşdırmaqdır. Xoşqədəm xanıma biz müəyyən qədər yardım üçün haqq qazandırmıram. Ona görə də döyülməyin səbəbi olmamalıdır. Döyülməyin səbəbi yoxdur. Bəlkə qarşımızdakı insan psixoloji ciddi sorunları olan bir insandır. Əgər o başqa döyülməyib. Bəli, elə belə döyülməyib bəlkə. Yox, anda, mən sizi demirəm. Ey xanım, mən demirəm yalan danışırsınız. Zülfiyyə xanım, hörmətli xanımlar. O xanım, mən yenə deyirəm, o xanımı müdafiə eləmirəm. Xanımın fikrindən demək istəyirəm ki... Siz xanımı müdafiə edə bilərsiniz. Yəni, o xanımı, gəlin belə eləyək də, bizim fikirlərimizi başqa yönəndə, başqa... Yönləndirməsin kimsə. Yəni, mən sizə dedim ki, Zülfiyyə xanım, o xanım niyə soruşdu onu? Bəli. Çünki bəlkə, mənim üçün hələ sualdır ki, bu xanım düz deyir, yoxsa yalan deyir. Hələ mən onu bilmirəm. Niyə? Çünki bu xanımın dedikləri doğrudur, ola bilər. Yalan da ola bilər. Amma mən bir şey, üzr istəyirəm, sizdən bir şeyə soruşum. Ərə gedəndən sonra xanım, neçə müddət ərdə olmuşsunuz, ailəli olmuşsunuz? Cəmi. 17 yaşında ailə qurmuşam. Ne, cəmi neçə? 14 ildir. 14 il? Onun yəni ki, 14 il yoldaşım yanımda olub. Bütün gün Rusiyada olub yoldaşım. Ha, birinci, yəni sənin döyülmə proseslərin var, sənin təbirincə. Nə vaxtdan başladı? Hansı vaxtdan başladı? Uşaq olandan sonra, ondan qabaqlar da kürdü, mən gəlirdim mamamın üstə, uşaq olmamışdan qabaq. Deməli, 14 ildir sən orada o əziyyəti çəkirsən. Yəni, 3 gəlin idi. Qolumdakı çapıqlar nədir? Hansı qolumdakı çapıq? Yox, qolumdakı işinə yoxdur ki, mənim. Var da, o alt tərəfdə çapıqdır, yanıqdır, nədir o? Bu yanıqdır, xoş gedəm xanım. Kim yandırıb onu? Valla, heç kəs Qurana and olsun, mənim qolum yanıqdır. Onlar ola bilsin, mətbəxtə yetişirəndə ola bilər. Soruşuram çünki yəni görürsüz, yalan, yəni çapığa oxşuyur. Yalan danışsa, deyər ki, onu da kəsiblər, yandırırlar. Yəni mən soruşuram da, kriminalistikada bilmirsinizsə bir dənə icazə verin, mən sizə izah edeyim. Məncə vəkilimiz də bu sözü dəstəkləyər ki, İntiqam bəy də bilir, mən axırıncı dəfə onun müsahibəsinə baxdım, kriminalistikada belə bir şey var ki, bəzən biz cavabını bildiyimiz sualları bilərəkdən və anlayışlı şəkildə qarşı tərəfə yönləndiririk. Bilirəm, təkrar-təkrar da veririk bəli, hətta. O, bəli, bəli, sadəcə olaraq, başqa bir mən sadəcə verəcəkdir. Olaraq soruşdum, mən demədim ki, mən sadəcə olaraq soruşdum ki, qolunuzdakı çapıq nədir? Çünki o çapıqlar, yəni biraz başqa, məndə başqa fikir yürüdə bilər. Aydındır, aydındır. Ona görə də deyirəm ki, gəlin qarşı tərəfi bir dinləyək. Dili, aydındır, Ramil bəy, başa düşdüm. Sən bu sualı niyə verdin, sən belə niyə danışdın? Biz bizə burada qüsur və nöqsan tutmağa gəlməmişik. Yox, mənə siz imkan verməzsə ağzımı açan kimi siz oradan başladınız alovlanmağa. Yəni bu doğru bir şey deyil axı. Hər dəfə döyülməyə, öldürülməyə, zorakılığa hər birimiz qarşıyıq. Niyə görə öldürür? Səbəb nə idi? Mən onda hər dəfə mən bunu deyirəm ki, heç bir səbəb haqq qazandırılmır işgəncəyə, öldürülməyə. Zülfiyyə xanım, qadınları məndən çox müdafiə edən istər efirdə, istər mediada, istər digər verilişdə. Həmişə. Qadınları məndən çox müdafiə edən istər tədbirlərdə olsun, istər universitetlərdə keçirilən tədbirlərdə olsun, istər verilişlərimizdə olsun. Sizin yaşınız bəli. Mənim təcrübəm qədər bəli, ola bilərsiniz. Bəli, bəli, mən sizdən çox-çox yaşca kiçiyəm. Amma biz də bacardığımızı eləyirik, Zülfiyyə xanım. Biz burada zorakılığı tədbirlik eləmirik. Mən izah elədim bunun səbəbini sizə. Biz bəzən qarşı tərəfə elə sualları yönləndiririk ki, ən azından onun doğru və yanlış danışdığını özümüz üçün
bilmək üçün, belirləmək üçün. Siz deyirsiniz ki, mən necə düşünür, sizin həqiqətiniz sizin üçün həqiqət olar. Amma bizim ortaq bir gerçəyimiz var və hər birimiz o gerçəyə tabiyyik. İndi siz burada, burada araşdırma qadın... aparmırsınız. Burada nəyə görə araşdırmağı xoş qədəm xanım aparır? Nəyə görə? Yox, burada hamı sualını verə bilər. Bizi çağırıb, bura, bizi bura qışqırmağa çağırmayıb. Xoş qədəm xanım bizi çağırıb ki, Zülfiyə xanım, siz nəyə görə döyülürsünüz? Səbəb, onda tamaşaçı belə başa düşür ki, anında. Siz narahat olmayın, tamaşaçı insan nəyə görəsə döyülə bilərmiş. Deməli, hansı nəyə görəsə döymək olarmış. Zülfiyə xanım. Mən bu təqdini mütləq deyilməliyəm. Zülfiyə xanım, tamaşaçı sizi qədər ön yargılı deyil. İcazə verirsiniz. Tamaşaçı ön yargılıdır. Bir sürü bir fikrimi deyim. Bu verilişin əsas qayəsi axtarışdır, sonra da sosial məsələlərdir. Biz deyilik müzakirə mövzusu. Bəli. Yəni bizim yaradıcılıq gecəmiz deyil. Amma Xoşqədəm xanımına təklif edirəm, hərəmizə bir yaradıcılıq gecəsi eləsin, da dincələk yəni. Artıq məsələnin mahiyyətinə baraq yəni. Ay, sağ olun, alqışlayıram sizi. Yəni, məsələ ondan ibarətdir ki, bu xanım yazıq, artıq bax tamaşaçının da fikri qaldı ki, burada Zülfiyə xanım nə dedi, Könül xanım nə dedi. Bu qızın taleyi yaddan çıxır. Xahiş edirəm, niyə mənə yazıq demirsən, ona deyirsən. Görmürsən nə vəziyyətdə dayanmışam. Bir yaradıcılıq gecəsi keçirsəz, yəni düzələr işlər. Siz bir baxın, səs yoxdur, artıq səs çıxmır, səs çıxmır. Yalancı səs telləri gedirə yoxdur. Dünən mən o qədər qışqırmışam, o qədər əllərimlə artıq tamaşaçı görür ki, mən beləyəm, bax beləyəm. Sizi Əli bəy qışqırdı. Bəli, çox ciddi. Amma Əli bəyin də haqlı danışdığı məqamlar var idi. Səsim çıxmırdı. Amma biz nəyisi? Bəzi ekspertlərlə bilirlər ki, ümumiyyətlə çox danışanda adamı daha tez tanıyırlar. Mən bir jurnalist olaraq, mən bir jurnalist olaraq bilirəm ki, qısa və lakonik fikirlər daha çox bəyəni qazanır. Nəinki uzun uzadı. Xoşqədəm xanım indi məndən danışırdı. Yəni, baxın, bir var ki 500, mən hər halda qəzet redaktoru, baş redaktor olduğum üçün, yazılı mediyadan gəldiyim üçün hər zaman deyirdilər ki, uzun uzadı yazma. Bir var bir fikri sən minişarəlik yazıda deyə bilərsən. Bir də var ki, sən bir fikri, bir informasiyanı 100 işarəlik, 200 işarəlik bir informasiyada çatdıra bilərsən. Əmin olun ki, bax, şəxsən bir yazar olaraq mən, bunu hamı bilsin, mən uzun uzadı yazılmış nə köşələri, nə yazıları oxumuram. Bir başlığına baxıram, ortasına, bir də sonuna baxıram. Artıq mən bir jurnalist kimi bilirəm ki, o başlığı, o, yalan yazırlar bəzən başlığı oxunmaq üçün, İlk cümlə, orta, axırda mən artıq bilirəm ki, nədir? Ona görə istəyir belə bir saat mənə burada mühazirədir, nə bilim, monoloq söylə, mənası yoxdur. Üç cümlə ilə fikrini deyə bilərsənsə, bunu uzun uzadı deməyə ehtiyac yoxdur, hörmətli. Adın nə idi qızın? Lalə. Deməli, qaynanan və qaynatan, o Firon da demişəm qaynanana. Ən çox qaynanan. Qaynananı görəndə mən dəhşətə gəldim və ilk dəfə, açıq deyəcəyim tamaşaçılara, ilk dəfə sanki utandım. Tamaşaçının burada nə mənada ilk dəfə, yəni, verilişə çıxartdığım və haqqında fikir söylədiyim, hardasa yanıldığımı hiss edib utandığım o anlamda deyirəm. Mən sənin qaynananı gördüm, ay Lalə, Lalə dedim. Ay Lalə, mənim o qadına yazdığım gəldi. Əksinə gözümün qabağında bir ataman oturub bu dəqiqə. Uşağın məsələsini qarışdırma bura. Uşaq ananın yanında olmalıdır. Uşağın, ananın əlindən uşağı kimsə ala bilməz. Ananın əxlaqı yerindədirsə, psixoloji durumu yerindədirsə, heç kimsənin haqqı yoxdur ki, ananın əlindən uşağı alsın. Bu tərəfdə sənin yanındayam, müdafiə edəcəyim. Amma qızım, mənə elə gəlir ki, Firon da, ataman da, o qaynananı görəndən sonra deyirəm, ha, sən gözümə göründün, bəlkə səhv eləyirəm. Bəlkə hal-hazırda haqqına girirəmsə, məni bağışla. Amma qaynanan və qaynatan, hörmətli Lalə xanım, buradadır. Durub Gəncədən, mənim bir sözümlə o yazıq qoca arvad, qoca qadın və qoca kişi gəlib bura. İndi o heç, onu hələlik qoyun bu kənara.